çaresiz derdimin dermanı sensen. Çoğul kışımın baharı sensen. Bu deli gönlümün nübarı sensen. Allah sevirsen ayrılma benden. Adətən Faiq Ağayev haqqında söz düşəndə belə deyirlər. O, nə yaxşılığı, nə də pisliyi unudur. Çoxu onu kinli insan hesab edir. Lakin bir həqiqət var ki, o olduqca dostcanlıdır. Hətta məlum hadisədən sonra xəstə yatağına düşəndə belə müğənni hər kəsi şoka salan addım atır. Bütün gücünü toplayıb, özünü dostunun toyuna getirir. Dili dolu günlər, hayat güzəldi qaqqalar. Mütaliyyəsi, məntiqi, intellekti, hər zaman tutarlı cavabları ilə seçilən və bu xüsusiyyətlərinə görə xüsusi rəğbət qazanan Faiq Ağayev təkcə yaxşı sənətçi deyil, həm də nümunəvi övladdır. Ailənin son beşiyi hələ uşaq yaşlarından ciddiyyəti və çalışqanlığı ilə yaşıdlarından fərqlənir. Yeniyetmə Faiqin musiqi duyumunu hiss edən nənəsi gələcəkdə onun müğənni olacağını tez-tez söyləyərdi. Müdrik qadının proqnozu özünü doğrudur. Yuxu görmək istəyirəm 2011-ci il Faiq Ağayevin həyatında ən kədərli hadisə baş verir. Valideynlərinə həddən ziyadə bağlı olan sənətçi atası ilə əbədi vidalaşır. Deyirlər ki, adam anadan yetməliyik. Qətiyyən. Bizim qərarımız idi, biz xəstəxanadan götürdük papanı. Evə gətirdi. Xəstəxanadan mənim tibb bacısı da gətirdi, lazım avadanlığı da gətirdi ki, yerdə bir şey olsa, yanında olsun. Evdə rahatlandı da adam. Döyüşkən və mübarizliyi anasından, diplomat olmağı isə atasından əxz edən Faiq bəy indi də onun məsləhətinə ehtiyac duyur. Nə anlattı? Mən onunla danışmışdım ki, mən onu Bakıda dəfn eləyəcəm. Gedib tez-tez baş çəkə bilim. Mamaya deyib ki, mən anamın ayağında dəfn eləyərsiniz. Tam sözü də vəsiyyət idi. Apardıq onu ora. Darxıram. Dünyadan köçəndən sonra Faiqin bir tərəfi sanki boş qalır. O gündən anası Səfiyyə xanım ona həm də ata olur. Mama mənə tapşırdı. İki mamaya sən baxacaqsan. Sənətçi gözündən bir an belə olsun iraq qoymadığı anasının əllərindən möhkəmcə yapışıb həyat yoluna davam edir. Bu yaxında ata mirası olan evini satıb qardaşı üçün daha rahat ev eşik düzəldən Faiq Ağayevin fədakarlığını saymaqla bitməz. O istər övlad, istər sənətkar, istərsə də vətəndaş kimi hər zaman alqışa layiqdir. Biz səninlə ayrı can, ayrı bədəndə bir yüreğin vurması. Sen ama günler sonu istemezsin. Sen yegane insansın ki meğer kırbızı dağladısın. Ben adetim gülürüm kırbızı. Atasılıq böyük dərddir. Baxma, insan neçə yaşı olursa olsun. İnsan var, bilməm, 10 yaşında atasını itirir. İnsan var, 60 yaşında itirir. Valideyn etkisi çox, çox ağır şeydir. Amma atasılıq belə yükü də ağır deyə onun. Artıq... Demirəm ki, bəlardı dedim. Söylülər adətən ki, anasından olan yetimdir. Amma o yalan söhbətdir. Atasından da olan yetimdir. Bəli. Anasından da olan yetimdir. Allah valideynlərimizi qorusun. Valla
Ne kadar imkan varsa onların bize verdiğini olsun da biz kaytarabilmeyeceğiz. Variantı yoktu. Ne inirsen ele sen valideynin sen için elediğini kaytarabilmeyeceksen. Ama çalışın kulluğunda durun, çalışın güldürün, kılığına girin. Bilmem hövseleli olun. Siz uşağılıkta bir sualı 77 defa verirdiniz de. Evet. Biz de indi hamımız kocalandı bir sualı 4 defa, 5 defa verir. Normal bir şeydi. Kabullanın, sevin. Allah karşısında da sevap kazanacaksınız. Valideyninizi de sevindireceksiniz. Özümüz de özünüzü daha tamamlanmış hissedeceksiniz. Ben bir sual vereceğim size. Bu artık hayatta... Bəs de ağlatma beni. Ağlatmıram. Çok ciddi bir sual da vereyim de. Çok da kalan bir sualdır. Her şeyi çok mükemmel bacaran ve istiyorsunuz. Her şey mükemmel. Hakkını yaşamak istiyorsunuz. Yani bir sahnede yalnız ve yalnız bunu görürük. Ümumiyyətlə, valideynlər sizdən ligaran olanda, siz bir ailənin, bir ananın, bir atanın bir balasısınız, ürəyinin parasısınız. Yəni, onlar sizinlə nəfəs alırlar. Mən sizin ailənin nə qədəsi o böyük sevgisi var, onu görmüşəm, ona görə söylüyorum. İndi mənə artıq olar burada nələrsə söyləmək. Məsələn, hər dəfə sizdən ligaran olanda, Faiq Ağayevdən, Megastar Faiq Ağayevdən deyil, balaları, Faiqdən ligaran olanda, sanki ayana, narahat olma, bunun da ötəsindən gəlib, bunu da yerbəyir edərəm, sən məndən arxain ol. Bilirəm, bir valideynin övladı ilə bağlı nə arzusu ola bilər ki, nəvəsini qucağına tutmaq istəyər. Bunu da edərəm, mənə biraz möhlət ver, mənə biraz zaman ver. Zaman, o möhlət, valideyə, bax deyirəm özüm nasıldır, gözləyirsinizmi, istəyirsinizmi o möhləti zamanı ananızdan? Mənə elə gəlir ki, hər bir valideynin övladı ilə bağlı əzəli istəyi uşağının xoşbəxt olur. Təbii ki, bu xoşbəxtçiliyin içində bizim valideynlərimizin planları vardır. Mən uşaqdır, yəni nəvəsi olsun, övladının övladı olsun, mən toydur, bilmirəm, evidir, eşiyidir, işidir, maşınıdır, indi müasir dillə desək. Təbii ki, mən sənin kimi, digər bizim əziz tamaşaçılarımız kimi mamam üçün sino gedirəm. Mən deyəsən, sənə verilişində demişdim o sözü. Səfiyyə xanım, öpürəm sizi, əlinizin əlinizin, var olasınız, bəli. Mən hətta atama demişdim ki, papa mənə bağışdı, amma mən mamanı səninə çox istəyirəm. Mənə elə cavab verdi, mən başa düşdüm ki, müdriklik budur, deyir əcəb elədin oğlum, biz sənə nəyin insanı sevirik. Yəni, sındırmadı özünü insan. Başqası bilmirəm, bəlkə də başqa ata deyərdik, bilməm, belə-belə olmuş, niyə ana bu daha çox istəyir, məni yox, dedi, yox, biz səndən eyni insanı sevirik, bizim zövqümüz eyni də əcəb edirsən, elə mən də onu sevirəm. Təbii ki, mamanın müəyyən gözləntiləri var, istəkləri var, amma mama bilir ki, mən ayaq üstə durmağa bacaran insanım və mən heç nəyi tələskənliklə eləyən insan deyiləm. Sevgiyə qalsa, təbii ki, sevmək istəyirəm. Sən istəmirsən sevmək. Mən çox istəyirəm. Valla sevgidən böyük bizi qəhrəmanlıqlara, adi gündə, adi həyatda eləmədiklərimizə vadar eləyən ikinci bir hissiyat yoxdur. Sevgi üzərində hər şey qurulub, zəncirdir. İnsan insanı sevir, ailə qurur. O ailədə o sevgidən uşaq dünyaya göz açır. Bağlanır yeni sevgi ilə papasına, mamasına. Böyüyür, dünyanı dərk eləməyə başlayır. Başa düşür ki, atan, ananın öz yeri, amma ona özəl bir sevgi, yenə sevgi. Gedir özünə kimisə axtarır, tapır və Allah əgər naxşını yaxşı edirsə, ailə qurur, xoşbəxt olur, sevgi yenə uşaq. Zəncir deyə bu, binəyə qədimdən bugünə kimi. Mən necə sevgi? Mən çox istəyirəm sevməyi. Mən sevməyi çox sevirəm. Sevməyi çox sevirəm. Bir məsələ var. Məsələn, insan fikirləşir də, şu an kəsi valideyn olaraq təsvir edəndə, mən bilməm, indi hal-hazırda sizi belə görürəm və əlinizə bir uşaqla sizi görsə... Mən üç uşaq böyütmüşəm, qardaşımın uşaqlarını mən böyütmüşəm. Bax, yeməyini vermək, çimizdirmək, yatızdırmaq. Hamısı dəqiqində. Uşaqlar, bax, inansın, bir gün gərək imkan eləyək ki, mənim qardaşlarımla danışasın. Öz valideynlərin yanında, onların başında turp bəkə bilərlər, belə şıltaqlıq da eləyə bilərlər, mənə görən kimi yığışdırırlar özlərini. Dünyanın ən sakit, ən kübar, ən belə yiyiləsi uşaqlar olurlar. Yox, mən uşağı böyütmüşəm, mən biləm nə deməkdir. Gecələr yatmamalıdır. Biz sən çox çətin zamanıydı, 90-ların əvvəliydi. Hamı da mütləq işləməliydi ki, pul qazansın. Bu sualda verim, yəni Ramir reklama çıxmalıyım. Ona görə uşaqlara mən baxırdım. Bir dənə sual verəcəm. Ürəyinizdən təbii ki, Allah faydı. Amma təsvir edəndə də mütləq hamının beynində o təsvir var. Düzdür, kişilər hər zaman... Qız uşağı. Qız uşağı, hə? Qız uşağı. Mən çox qız uşağı böyütmüşəm. Deməli, mənim qardaşlarımın ümumilikdə
Allah bütün bağları saxlasın. Allah saxlasın. Bir qardaşımın iki qızı, digər qardaşımın iki qızı, bir oğlu. 4 dənə qız uşağı görmüşəm. Və mən bilirəm ki, qız uşaqları sonra böyüyəndə də insan o oğuldan qat-qat çox yaxşı arxadırlar. Bir valideynə bir dənə qız uşağı lazımdır. Nə mamasını yaddan çıxarır, nə ərinin üzərindən o qayğısını yığışdırır. Qız uşaqları, Allaha qurban, kimi verirsə versin, oğul olsun, qız olsun. Uşaq həsrətində olan, illərlə uşaq həsrətində olan insanlar var, arzunuza çatasız və heç vaxt Allah sifariş eləməyin, əstəğfurullah. Allah kimi göndərdisə, öpün, bağrınıza basın. Qısa pasiya ayrılır, hörmət ağaçlar, qısa pasiyadan sonra davam edəcəyik.